Hesabatda Azərbaycan ötən illə müqayisədə 5 pillə irəliləyərək mümkün 100 baldan 73,5 toplayıb. Bununla da ölkə hazırda dünyanın 163 ölkəsi arasında davamlı inkişaf məqsədləri indeksi üzrə 50-ci yerdə qərarlaşıb. Bu göstəriciyə görə Azərbaycan Cənubi Qafqaz regionunda 51-ci yerdə qərarlaşan Gürcüstanı və 66-cı yerdəki Ermənistanı qabaqlayır. Dayanıqlı İnkişaf Həlləri Şəbəkəsinin müstəqil ekspertlər qrupunun hesabatındakı rəqəmə gəlincə, ümumilikdə 73,5 ballıq nəticə kifayət qədər yüksək sayılır. Belə ki, Şərqi Avropa və Mərkəzi Asiya regionunda bu indeks üzrə orta göstərici 71,6-dır. Hesabatda ölkəmiz yaxşı səhiyyə və rifah, keyfiyyətli təhsil, yoxsulluğa son, təmiz su və sanitariya, davamlı şəhərlər və icmalar, məsuliyyətli istehsal və istehlak, eləcə də iqlim dəyişikliyinə qarşı mübarizə, torpaq ekosisteminin mühafizəsi, məqsədlər üçün tərəfdaşlıq kimi dayanıqlı inkişaf məqsədləri üzrə irəliləyişə nail olub. Hesabatda müəyyən edilmiş alt məqsədlərə gəldikdə isə qiymətləndirilən 83 məqsəddən 35-ində irəliləyiş əldə etmişdir. Bu, qismən və ya nəzər çarpacaq dərəcədə irəliləyişlər əhatə edir. Eyni zamanda 7-si üzrə isə dayanıqlı inkişaf məqsədlərinə çatmışdır. Hər bir ölkənin fəaliyyəti digər ölkələrin davamlı inkişaf məqsədlərinə nail olmaq imkanlarına müsbət və ya mənfi təsir göstərə bilər. Bu təsirləri müəyyən etmək üçün hesabatda eyni zamanda yayılma və ya təsir indeksi də hesablanır ki, bu da 3 istiqamət üzrə qiymətləndirilir. 1. Ekoloji və sosial təsirlərin beynəlxalq ticarətdə təcəssümü. 2. İqtisadiyyat və maliyyə. 3. Təhlükəsizlik. Bu qiymətləndirmə üzrə Azərbaycanın göstərisi 97,3 olub ki, bu da Azərbaycanın digər ölkələrin davamlı inkişaf məqsədlərinə nail olmaları istiqamətində daha çox müsbət və daha az mənfi təsirlərə səbəb olduğunu göstərir. Rövşən Əliyev, Bağır Kərimov, İqtisadiyyat Xəbərləri.